Temperatur. Qızdırma olaraq yadında saxla bunu. Bəq. Ha, bəq. Bəqdir. Əzələnin enkəsiyi. E, m, çevik. Heylə hərəkə qabiliyyəti yoxdur. Hərəki qabiliyyət Əzələnin enkəsiyi hansı hərəkə qabiliyyətdir? yox, var, var. Çünki oxumuşam elə bir şey. Dinləmək, oxumusan, niyə oxumanı? O dediklərinə görə hərəkə qabiliyyəti yoxdur. Elə adda hərəkə qabiliyyəti yoxdur. Qüvvə danam, qüvvə. Hə. Səhər dərsən Arzu müəllim izah eləyəcək sənə nə dedim mən. Hə. İcra olunan hərəkətlərin miqdarı və onların səmərəliliyi, icra olunan hərəkətlərin icra rejimi və səmərəliliyi. Qüvvə. Qəşəng qüvvə danam. Düzgün təhlil etmək və düşünmək bacarığı. Düzgün təhlil etmə. Təhlil etmə varsa, Bu Allah sən özün kömək ol. Beyinlə əlaqəli olan hər iki qabiliyyət hansı idi? Hidayət link atdım mən. Çeviklik. Mən gəl bu baxdı, gələrdim deyə bəlkə. çeviklik. Bəli, bəli, çeviklik. Rekert müəllim gəlib. Deyirdi Rekert burdadır. Hə. Çeviklik tanım, çeviklik. İdmançının cəsarəti və qətiyyəti nədir? Çeviklik. Qəşəng. Orqanizmin aerob imkanları idmançının yaşı. Dözümlük. Qəşəng, dözümlü olacaq. Texniki ustalıq nədir deyə burdadır, hə. Texniki ustalıq. Bu deyil ondan da anam. Dözümlülük. Dözümlükdür. Bərpa prosesinin sürəti. Axşamınız xeyir. Dözümlülük. Axşamı xeyir ay müəllim. İtmişdin məni? Aldı. Hay? Top vurdum. Top vurdum. Ovucun açanda çıxacaqdım lan. Üzə niyə açmadın baxıydın sağı? Bir əlinə baxıydın lan. Hə. Dünyada yaranan bütün sosial şəbəkədə canlı gedir. Hansına girsən qabağına çıxacağam. Tapmadın heç birini. Deyəsən sən TikToku silmisən könül müəllim. Çoxdandan. Niyə? Səhərdən deyirəm ha bunu yox da Allah. Hə. Sonra Günel müəllim, əzələnin enkəsi nə idi anam? Çeviklik. Boy, Enkəsi qüvvə. qüvvə idi. Oynaqların mütəhərrikliyi. Sürət, sürət güc. Hərəkətdə iştirak edən oynaqlar desəydim amma Bəq. bu olacaqdı bəq. Günel müəllim, təşəkkürlər, amma biraz da möhkəm dur. Qonaq gedib. Gedib, gedib. Hə. Yola saldım. Onu da dərsin əməlli oxu da. Başqa Hə, çıxdı. o bugündən başlayacaq da. Hə. Polnu qaz. Aha, çox sağ ol anam. Şaiq buradasan, ay Şaiq.